Salam, hörmətli tamaşaçılarımız. Yenidən sərbəst müzakirə verilişində xoş gördük sizləri. Bildiyiniz kimi yeni ildən sonra müəyyən bir ara verdik və bugün yeni ildə belə deyək, ilk verilişimizdir. İnşallah hər birimiz üçün düşərli olar deyirik və studiyamızın qonağı var. İstəyirəm qonağımızı sizə təqdim edən bir öncə parlamentin üzvü bizim hörmətli deputatımız Zaur Daraxanlı. Xoş gəlibsiniz müəllim. Xoş gördük. Mən də bütün izləyicilərinizi salamlayıram. Təşəkkür edirik. Bugün bir sıra mövzulara toxunacaq. Həm hökumətin qiymətlərlə bağlı, istər ərzaq, istər yanacaq qiymətlərindən bağlı yaratdığı komissiya və bu komissiyanın görəcəyi işlər və nəticələrini müzakirə edəcəyik. Ölkədə son dövrlər korrupsiya ilə mübarizə məsələsinə toxunacaq və digər bir sıra suallarımız var və bu verilişimizin belə deyək, gedişi boyunca bu suallara sizdən cavab alacaq. Elə ilk öncə gəlin bu sualdan başlayaq. Bilirik ki, artıq təqribən dekabrın ortaları idi ki, hökumət belə bir qərar verdi ki, xüsusən də baş nazirin təklifi ilə ərzaq və yanacaq qiymətlərinin aşağı salınması ilə bağlı bir komissiya yaradılsın və çünki həqiqətən baş nazirin özü də qeyd etmişdi ki, Gürcüstanda bir sıra qiymətlər Avropa ilə müqayisədə 80 neçə faiz, hətta baha qiymət belə deyək, gəlib düşür. Bu da əlbəttə Gürcüstanın iqtisadi vəziyyəti, Gürcüstandakı insanların aldığı maaş və işlədiyi vəziyyətə baxanda həqiqətən çox bahadır. Ümumiyyətlə, bu komissiyanın yaradılması və bugünkü gedən proses və nəticələri barədə istəyərdik bir məlumat verəsiniz. Təşəkkür edirəm. Siz də qeyd etdiyiniz kimi baş nazir dekabr ayında təşəbbüs irəli sürdü, hansı ki, ölkədə qiymətlərin təmzinlənməsi, qiymətlərin aşağı salınması ilə bağlıdır, hansı ki, bilirsiniz ki, əhalimizi uzun illərdir narahat edir. Son illərdə Gürcüstanda qiymətlərdə ciddi artım müşahidə olunur və bir sıra ekspertlərin apardığı araşdırmalar, baş nazirin rəhbərliyi ilə aparılan müxtəlif araşdırmalar baş nazir administrasiyasında onu göstərir ki, ölkədə həqiqətən də sərhəddən daxila kimi gələn bir çox beynəlxalq belə deyək məhsullarda ciddi artım müşahidə olunur. Xüsusən yəni ölkəyə ixal olunan məhsullardan gedir. Hansı ki, sərhəddə daxila gəldiyi zaman hardasa 85-86% artım müşahidə olunur və həmçinin bir sıra Avropa ölkələrində olan məhsullarla Gürcüstanda olan eyni məhsullar, beynəlxalq məhsullardan söhbət gedir. Müqayisə olunub qiymətlər, onlar da 35-180% arası fərq var. Misal üçün, düyü 180% Gürcüstanda Fransadan daha bahadır. Belə bir müqayisələr olunubdur və bundan irəli gələrək baş nazirin təşəbbüsü ilə qiymətlərin aşağı salınması istiqamətində bir sıra işlər başladı. Dövlətdə, icraçı hakimiyyətdə komissiya yaradıldı, hansılar ki, müxtəlif biznes sektor nümayəndələri ilə aktiv şəkildə görüşlər keçirildi. Siz bilirsiniz ki, həmçinin parlamentdə xüsusi komissiya yaradılıbdır, hansı ki, gələn həftədən öz fəaliyyətinə başlayır və bu komissiyada əgər hökumətin komissiyası qapalı şəkildə keçirilirdisə, parlamentdə keçiriləcək komissiyada həmin biznes nümayəndələrlə, distributorlarla, şəbəkə rəhbərləri ilə açıq şəkildə müzakirələr aparılacaq və əhalinin özü də müşahidə edəcək ki, qiymətlərdə artım nədən baş verir və bu qiymətlərə düşməsinə necə təsir edə bilərik. Bir neçə gün əvvəl bir sıra şirkətlər də özləri elan etdi ki, misal üçün yumurtada qiymətlərin aşağı salınması ilə bağlı və bu təşəbbüsün həm hökumət daxili aparılan görüşlərin, həm parlamentdə başlayacaq görüşlərin məqsədi ondan ibarətdir ki, biznes sektorla birlikdə qiymətlərin düşməsi istiqamətində işlər aparılsın və real nəticə əldə olunsun. Əlbəttə ki, bu təşəbbüs təkcə hökumətin deyil, bu biznesin də sosial məsuliyyətə bağlı olan bir təşəbbüsdür. Biz birlikdə vətəndaşların rifahı üçün çalışmalıyıq ki, ölkədə olan bu
qiymət fərqləri tənzimlənsin və aşağı düşürülsün. Necə düşünürsünüz? Doğrudan da yəni bu nəticə əldə olunacaqmı? Vətəndaşlar real qiymət belə deyək endirilmiş qiymətləri görə biləcəkmi? Yəni bu yaxın. Əlbəttə ki, bu təşəbbüsün məqsədi ondan ibarətdir ki, real qiymət düşməsi müşahidə olunsun, aşağı qiymətlərin düşməsi və bu istiqamətdə də ilk növbədə bu formatda görüşlər gedir, müzakirələr aparılır ki, bu sistematik şəkildə, düzgün planlaşdırılmış şəkildə baş versin. Burada nə vətəndaş zərər çəkməsin, nə biznes zərər çəkməsin və real artım nə var, o artım ortadan götürülsün və bu ümumi birlikdə koordinasiya şəklində iş tələb edir. Biznes sektorda bilirsiniz ki, bir çox istiqamətlərdə bölünür. Orada həm idxalçı var, həm distributor var, həm şəbəkə var, müxtəlif belə deyək və istifadəçi var sonunda. Və bütün bu zəncirvari gedən prosesdə qiymətlərin düşməsi üçün birlikdə komissiya çərçivəsində işlər aparılır və gələn həftədən artıq parlamentdə açıq şəkildə birbaşa efirdə vətəndaşların özü bizim parlamentdə deputatların yaratdığı komissiya çərçivəsində görəcəklər ki, müzakirələrdə real durum necədir, real artım harda baş verir və bu artımı necə tənzimləmək olar. Yenə başa düşürəm ki, dediniz distributerlər və o şəbəkə marketlərində artıq bu işlər görülür. Yəni onlar endirsə, digər mağazalara da artıq bu təsir göstərəcək. Amma mağazalarda sui-istifadə olunmasın deyə mənə elə gəlir ki, bir nəzarət komissiyası da yaradılmalıdır. Bu mağazalarda bunlara nəzarət olunsun. Yəqin ki, növbəti etaplarda nəzərdə tutulacaq, addımlar atılacaq, amma bu etapda onunla bağlı danışmaq hələ erkəndir, tezdir. Çünki bu etapda real olaraq qiymətlərin aşağı düşməsindən bağlı addımlar atılır və ondan sonra artıq nə formada baş verəcək, qanunvericilikdə nəsə dəyişikliklər olacaq və s. Onunla bağlı danışmaq hələ tezdir, onun zaman göstərəcək. Aydındır. Növbəti sualımıza keçək bəy. Biz artıq son bir neçə ayda görürük ki, ölkədə ciddi korrupsiya ilə mübarizə aparılır və hətta hakimiyyətə yaxın şəxslər keçmiş, baş nazir, müdafiə naziri, yəni keçmiş məsuliyyətə cəlb olundular və külli miqdarda vəsaitlər aşkar olundu. Ümumiyyətlə, bugünə qədər biz bunları görmədik. Yəni, bu neçə müddətdə belə bir mübarizəni biz görmədik. Nə baş verdi ki, hökumət belə bir qərara gəldi ki, həqiqətən artıq bu məsələyə ciddi yanaşılmalıdır və bu kimi şəxslər belə deyək, məsuliyyətə cəlb olunmalıdır. Yəni, bəzi halda üzr istəyirəm, dedilər ki, belə bir iddialar səsləndi, xüsusən müxalifət tərəfdən ki, bu daxili yaranmış problemdir, partiya daxili yaranmış problemdən irəli gəldi. Amma hakimiyyət deyir, biz xeyr, seçkidən öncə də söz verildiyi kimi biz korrupsiya ilə mübarizəni həyata keçiririk. Siz xatırlayarsınız ki, Bidzina İvanishvili bir neçə il əvvəl parlament seçkilərindən öncə çıxış etmişdi qurultayında parlamentin və orada belə sözlər ifadə etmişdi ki, ölkədə yox olunmuş müxalifət fonunda hakimiyyət daxili bir çox risklar yaranır, hansı ki, həm özbaşınalıq, rüşvətin artması və s. kimi risklar artır. Və bunları kontrol etmək çox önəmlidir və bunlarla mübarizə aparmaq çox önəmlidir. Və mən təkcə korrupsiya ilə mübarizəyi bölməzdim. Siz yəqin ki, yaxşı görürsünüz ki, son aylarda həm Daxili İşlər Nazirliyi, həm Dövlət Təhlükəsizlik Xidməti çox effektiv şəkildə fəaliyyət aparır. İstər narkomaniya ilə mübarizə, istər cinayətkarlıqla mübarizədə çox güclü addımlar atılır və real olaraq ciddi dəyişikliklər mövcuddur. Və həmçinin Dövlət Təhlükəsizlik Nazirliyinin də korrupsiya ilə mübarizə idarəsi, istər Maliyyə Nazirliyi, istər prokurorluq bu istiqamətlərdə ciddi işlər aparır ki, ölkədə həm rüşvət prevensiya olunsun, həmçinin də rüşvətdə bağlı olan şəxslər qanun çərçivəsində, qanun qarşısında
cəzalarını çəksinlər. Və əlbəttə ki, bu onu göstərir ki, Gürcüstanda heç bir vəzifə və heç bir mövqe insanı qorumur. İnstitusional olaraq dövlətin institutları güclüdür. Dövlət idarələri güclü şəkildə çalışır və qanun qarşısında hər kəs bərabər hüquqludur və qanun pozuntusu öz səlahiyyətlərindən sui-istifadə, öz vəzifəsindən sui-istifadə qanun çərçivəsində cəzalandırılır. Yəni, bu təkcə hansısa, belə deyək, yerli özünü idarə etmədə, mərkəzi hakimiyyətdə yox, ümumi yanaşmadır və bu yanaşmadan irəli gələrək də qanun çərçivəsində hərəkətlər görünür. Yəni, partiya daxili heç bir əlbəttə ki, partiya daxili heç bir proseslərə aid eləyə bilmərik bunu. Çünki ölkədə məhkəmə var və son qərarı məhkəmə verir. Siyasi qiymətləndirmə hər hansısa cinayətə vermək düzgün olmaz. Çünki cinayət cinayətdir və cinayətin cavabını, son sözünü məhkəmə verir. Və ölkədə olan cinayətlə mübarizə hər istiqamətdə aparılır. Və buna hər hansı bir siyasi don geyindirmək, siyasi bir qiymət vermək, düşünürəm ki, düzgün deyil və sadəcə hər zaman olduğu kimi müxalifət tərəfindən spekulyasiyadır. Əgər dediyiniz kimi doğrudan da bu korrupsiya ilə mübarizə məsələsidirsə, o zaman necə düşünürsünüz? Proses yenə davam edəcəkmi? Mən sizə bununla bağlı dəqiq deyə bilmərəm. Əlbəttə ki, bu müvəffiq orqanların apardığı işlər göz qabağındadır və onunla, o proseslərlə bağlıdır. Və əgər hər hansı bir cinayət törədilmiş cinayətlər varsa, hər hansı bir qanun pozuntuları varsa, bununla bağlı dövlət qurumları öz fəaliyyətini göstərir və ictimaiyyət özü görəcək ki, elə bir cinayət olubsa və yaxud kimsə onu düşünürsə həyata keçirməyə, hər kəs qanun qarşısında cavablandırılacaq. Bizim məqsədimiz odur ki, ölkədə rüşvət, korrupsiya minimal dərəcəyə ensin və ölkə həm beynəlxalq aləmdə korrupsiya ilə mübarizədə lider ölkələr arasındadır və ölkə daxilində də korrupsiya, rüşvət, bir çox proseslərin, orta biznesin, istər ölkə inkişafına, müxtəlif tenderlərdə olan, belə deyək, razılaşmalar ölkədə bir çox şeylərə zərər yetirir və əlbəttə ki, bunun qarşısını almaq şərtdir və çox önəmlidir. Aydındır müəllim, təşəkkür edirəm və növbəti sualımız, bilirik ki, bu yaxınlarda audit belə bir açıqlama yaymışdı ki, bir sıra bələdiyyələrdə 2025-ci il üzrə araşdırmalar aparılacaq. O cümlədən həmin siyahıda Marniuli və Qardabani də var idi və xüsusən niyə sizə bu sualı verirəm? Çünki siz elə Marniuli, Qardabani üzrə belə deyək, seçilmişsiniz və ümumiyyətlə necə düşünürsünüz Marniuli və Qardabanidə araşdırmalar zamanı korrupsiya faktları aşkar oluna bilərmi? Ümumiyyətlə, Dövlət Audit Xidmətinin fəaliyyəti çox önəmlidir. Ölkədə onlar müxtəlif dövlət qurumlarında, həmçinin yerli özünü idarə etmədə fəaliyyətini araşdırırlar müxtəlif istiqamətlərdə və yerli özünü idarə etməyə hər hansı bir işlərdə problemlər varsa, qanun pozuntuları varsa, öz rekomendasiyalarını verirlər onların düzəlişi üçün. Həmçinin ciddi qanun pozuntusu zamanı həmən işləri dövlət prokurorluğuna göndərirlər və orada artıq lazım olan reaksiya verilir həmən işlərə. Və Dövlət Audit Xidməti planlı şəkildə bu fəaliyyəti illərdə davam etdirir və düşünürəm ki, Marniuli, Qardabani və orada bir sıra munisipalitetlər var. Planlı şəkildə yoxlamanın davamıdır və yerli özündə idarə etmək üçün də bu çox önəmli, lazımi fəaliyyətdir və əminəm ki, yerli audit xidməti Marniulidə lazımi olan fəaliyyət göstərəcək, hansı ki, yerli özünü idarə etmənin güclənməsinə böyük töhfə verəcəkdir. Yəni, belə başa düşdük ki, bu aidiyyəti üzrə hər il baş verən bir prosesdir. Hər il olmur, özlərinin kalendar planı var, ona uyğun olaraq fəaliyyət göstərirlər. Aydındır. Çünki bəzi insanlar arasında elə məlumat yayıldı ki, sanki ilk dəfədir audit gəlir və Marniulidə... İlk dəfə deyil, audit bir neçə dəfə Marniulidə yoxlama aparıbdır qabaqlardan.
Mardioli meri, yeni seçilmiş mer, biz bilirik ki, yəni seçki zamanı da siz müşahidə olunurdu ki, bir yerdə belə deyək, əməkdaşlıq formasındaydı. Bu gün necə əməkdaşlıq davam edirmi və hansı belə deyək, sahələr üzrə daha çox əməkdaşlıq həyata keçirilir? Əlbəttə ki, biz Mardioli meri ilə mütəmmədi olaraq münasibətdə, əlaqədəyik və ümumi məqsədimiz var ki, Mardioli munisipaliteti daha da inkişaf etsin, daha da güclənsin və tez-tez görüşlərimiz olur, müzakirələrimiz olur bu istiqamətdə. Ümumiyyətlə, çox şadam ki, Mardiolinin gənc enerjili meri var, hansı ki, munisipalitetimizin inkişafında maraqlıdır özü və bu istiqamətdə də gözəl planları var, təşəbbüsləri var və əminəm ki, Davur İsmayılovun mer kimi fəaliyyəti Mardiolinin inkişafına böyük töhfə verəcək və uğurlu mer olaraq tarixə düşəcək. Biz tez-tez görüşürük, bildirdiyim kimi, həmçinin yerli özünü idarə etmə büdcəsinin formalaşmasında da müxtəlif müzakirələr apardıq birlikdə və ümumi məqsədimiz odur ki, Mardiolidə müxtəlif önəmli layihələr həyata keçirilsin, xüsusən də Mardioli şəhəri yollarının asfaltlaşdırılması istiqamətində bu ildən ciddi işlər başlayır və etaplı şəkildə... Onunla bağlı sualımız olacaq. Bəli, ümumiyyətlə deyirəm ki, müzakirələrimiz, müzakirələrimiz olur Mardioli merindən, Sakrebulo ilə, deputatlarla, Sakrebulo sədri ilə birlikdə düşünürük ki, Mardioli nə formada daha yaxşı ola bilər, daha inkişaf edə bilər və Davur İsmayılova da yenə uğurlar arzulamaq istəyirəm və ictimaiyyət də bilməlidir ki, bugün həqiqətən də Mardiolinin güclü meri var, Mardioli inkişafını görən meri var və əminəm ki, bizim birlikdə fəaliyyətimiz Mardioli munisipalitetini daha da inkişaf etdirəcəkdir. Elə bayaq da söz açdınız, ümumiyyətlə hər kəsi maraqlandırır. Ötən artıq bir neçə ildir belə deyək, Mardiolidə bu su kanalizasiya sisteminə görə yol infrastrukturu çox zədələndi, belə deyək, və vətəndaşlar çox əziyyət çəkir. Elə biz özümüz də əziyyət çəkirik və bugün də hələ məhəlləmiz asfaltlanmayıb, gələndə yəqin gördünüz. Gördüm, bəli. Ümumiyyətlə, bu proses bu ilin sonuna bitirmək nəzərdə tutulurmu, yoxsa hələ davam edəcək? Yerli özünü idarə etmənin planı belədir ki, biz büdcədə artıq nəzərə almışıq bu il üçün. Qeyd edim ki, artıq Mardiolidə yolların layihələşmə prosesi başlayıbdır. İlk olaraq layihələr tutulur, sonra artıq tender elan olunur. Həm Mardiolinin özündə, Mardioli şəhəri daxil, Candar qəsəbəsi, Qızılacılı kəndi, harda ki, bu layihə həyata keçirilibdir, artıq layihələşdirmə işləri aparılır və biz etaplı şəkildə Mardioli yollarının asfaltlaşdırılmasına başlayacaq. Burada böyük, belə deyək, iş var, böyük vəsait tələb edir. Haradasa Mardioli Qızılacılı bir yerdə götürsək 60-70 kilometr yoldan gedir söhbət. Əlbəttə ki, bu böyük vəsaitlə bağlıdır. Ancaq biz etaplı şəkildə fəaliyyətə başlayırıq. Yerli özünü idarə etmə bu ildən artıq Mardiolinin küçələrinin layihəsini tutur və eyni zamanda paralel olaraq küçələrin asfaltlaşdırılması başlayır. Böyük mərkəzi küçələrin, daxili küçələrin. Həmçinin qeyd edim ki, bu proses keçən ildə davam edirdi. Biz artıq bir neçə küçələri asfaltlaşdırmışıq Mardiolidə və etaplı şəkildə bu proses gedəcək ki, tez bir zamanda Mardioli küçələri, Mardioli daxili küçələri asfaltlaşdırılsın. Burada Rustaveli küçəsindən söhbət getmir. Çünki Rustaveli küçəsinin ayrıca layihəsi tutulubdur. Harda ki, onu da yəni yerli hökumət etməlidir, yoxsa mərkəzi? Onun layihəsi tutulubdur. Hələ o gözləmə prosesindədir o layihə. Çünki orada həm mərkəzi Rustaveli yolu tamamilə təmir olunmalıdır, həm trotuarlar, orada geniş layihədən gedir söhbət. Bu etapda Mardioli özünü idarə etməsi yerli daxili küçələrin, hansı ki, su kanalizasiya layihəsi çərçivəsində qazılıbdır və yaxud tarixən heç asfalt olmayan yollardan da söhbət gedir. Siz bilirsiniz ki, bu layihəyə görə Mardiolidə demək olar ki, 2015-ci ildən asfalt örtüyü çəkirilmir. Çünki ilk növbədə gözlənilmə etapı idi ki, su layihəsi çəkiləcək, sonra proyekt başladı, layihə başladı. Bu layihədə müxtəlif çətinliklər yarandı və bu proses çox uzandı. Bəzi məhəllələr var ki, hansı ki, heç zaman asfaltlaşdırılmayıbdır və biz düşünürük ki, Mardioli şəhərinin tamamilə bütün küçələrini asfaltlaşdıraq və hər bir məhəlləyə asfalt çəkilsin və şəhərimiz yenilənsin, gözəlləşsin, həmçinin sonradan Rustaveli küçəsi düzəlsin
və bir çox planlar var və əminəm ki, bu planlar etaplı şəkildə həyata keçiriləcək və hər birimizin arzusu da odur ki, Mardinli şəhəri gözəlləşsin. Və bundan irəli gələrək əlbəttə kəndlərdə də layihələrin həyata keçirilməsi düşünülür. Ancaq düşünürük ki, vəsaitin çox qismini şəhərə yönəldək ki, düşünürəm ki, bütün munisipalitetimizi, tək şəhərdə yaşayanları yox, hamıyı narahat edir ki, şəhərimiz daha da inkişaf etsin. Kəndlərin mərkəzi yollar asfaltlanıb, daxili yollar qalıb. Ona görə də şəhərimizə daha çox diqqət yetirəcəyik ki, bu ildən artıq düşünürük ki, ola bilsin 10 kilometrdən artıq şəhərimizdə asfalt işləri görülsün. Yəni bu ilin sonuna qədər 10 kilometr, amma digər il davam edəcək. Etaplı şəkildə əlbəttə ki, bilirsiniz necədir, Mardin büdcəsi ildən-ilə artır, gücləşir, artıq 97 milyondur özünüz gördünüz. Gələn il yenə də artımlar olacaq və düşünürük ki, artım fonunda ildən-ilə daha çox işlər görə biləcəyik və mərkəzi hakimiyyətində dəstəklər olur müxtəlif və tez bir zamanda bu problem öz həllini tapacaq. Keçək biraz növbəti suallarımız artıq biraz xarici, ölkə xarici suallar olacaq. Bir hazırki sualım Qərblə münasibətlər məsələsidir ki, son dövrlər Gürcüstanla Qərb arasında biraz münasibətlərin soyuduğunu müşahidə edirik. Ümumiyyətlə, necə düşünürsünüz bu ölkəmiz üçün iqtisadi cəhətdən, həm siyasi, həm iqtisadi cəhətdən hansı belə deyək, zərərlər verə bilər və ümumiyyətlə proses necə davam edə bilər bundan sonra? Qeyd edim ki, Qərblə münasibətdə son zamanlar müşahidə olunan proseslər Gürcüstanda bizim hakimiyyətin, ölkənin suverenliyi ilə bağlı, Gürcüstanın paytaxt Tbilisidən idarə olunması ilə bağlı yaranan belə deyək, problemlərdən irəli gəlir. Qərbdə olan müxtəlif qüvvələr Gürcüstanın Tiflisdə deyil, Qərb hansısa paytaxtlarından idarə olunmasını tələb edirdilər və o tələblərdə həmçinin Gürcüstanın Ukrayna-Rusiya münaqişəsində iştirakı ilə bağlı idi. Yəqin xatırlayırsınız ki, ikinci frontun açılması ilə bağlı idi Gürcüstanda, Gürcüstandan könüllülərin Ukraynaya göndərilməsi ilə bağlı idi. Gürcüstanın Rusiyaya qarşı iqtisadi sanksiyaların tətbiq edilməsi ilə bağlı idi, hansı ki, ölkədə ciddi iqtisadi böhrana gətirib çıxaracaqdı. Və bizim hakimiyyət bunlara qarşı gedəndə, bu proseslərə yox deyəndə, həmin qüvvələr siyasi qərar alaraq ölkəyə qarşı həm əhalidə öz satellit belə deyə agentura müxalifət telekanalları ilə, media vasitələri ilə bağlı təxribatlar yaratmağa başladılar. Bir neçə dəfə inqilab cəhdi oldu ölkədə, hansı ki, fiaskoya uğradı həmən qüvvələr tərəfindən. Əlbəttə ki, Gürcüstan hər zaman deyib ki, Gürcüstan hakimiyyəti hər zaman qeyd edir ki, biz dialoqa hazırıq hər kəslə. Ölkədə gedən proseslər ölkədə idarə olunmalıdır və Gürcüstan hakimiyyətinin bu fikri hər zaman hər kəs tərəfindən nəzərə alınmalıdır. Başqa cür, əgər yenə o cür formada təzyiqlər davam etdiriləcəksə, Gürcüstan hər zaman bu cür təzyiqləri qəbul etməyəcək, bu cür istəkləri qəbul etməyəcək ki, Gürcüstanın hansısa qərarları xaricdə verilsin və burada icra olunsun. Gürcüstanla bağlı verilən qərarlar Gürcüstanda verilir və Gürcüstanla bağlı verilən qərarlar Gürcüstan paytaxtından icra olunur. Görünən odur ki, yəni hələ münasibətlər bu formada münasibətlər müxtəlif, bilirsiniz, dünyada çox sürətlə hər şey dəyişir. Amerikada Trumpın hakimiyyətə gəlməyi ümumiyyətlə liberal qüvvələrin, geri belə demokratların, deep state adlandırdığımız qüvvələrlə Amerikanın özündə daxilində Birləşmiş Ştatlarda ciddi mübarizələr aparmağa başladı. Donald Trump hansı ki, eyni bizim hakimiyyətin söylədiyi belə deyək, cümlələr, sözlər hansı ki, Trump hakimiyyətə gəlməmiş. Biz deyirdik, eyni sözləri Trump bugün hakimiyyətə gəldikdən sonra deyir ki, eyni problemlərlə özləşir. Və əlbəttə ki, bu qüvvələr də öz gücünü itirmir və çalışırlar ki, gündəmdə olsunlar, təzyiqlərini gündəmdə saxlasınlar. Ancaq özünüz də görürsünüz ki, Gürcüstan daxilində aparılan bütün bu cür siyasət, atılan addımlar hansı fiaskoya uğradı, heç bir nəticə vermədi və Gürcüstan hakimiyyəti bugün güclüdür və Gürcüstan hakimiyyəti bugün
dövləti idarə edir və ölkədə müxtəlif istiqamətlərdə inkişaf var və bu inkişaf davam etdiriləcək və yenə də deyirəm ki, Baş nazir də dəfələrlə qeyd edib ki, Gürcüstan hər bir dialoqa hazırdır və ancaq Gürcüstanda qərar verilməsi və icrası Gürcüstan paytaxtında olmalıdır. Bu heç zaman xaricdən olmağına biz razılıq verə bilmərik ki, hansısa başqa bir ölkədə Gürcüstanla bağlı nəsə qərarlar verilsin və burada icra olsun, hansı ki, Gürcüstan əhalisinə qarşıdır, hansı ki, Gürcüstan dövlətçiliyinə qarşıdır və bu cür istəklər, bu cür addımlar artıq təcrübədə gördük ki, dəfələrlə olubdur. Növbəti sualımız bəy, Zəngəzur dəhlizi ilə bağlıdır. Niyə istəyirəm bu sualı verəm? Çünki Gürcüstan biz bilirik ki, tranzit ölkədir, yəni bizim ölkəmiz tranzit ölkədir və buna görə də bizim iqtisadiyyatımızın böyük bir hissəsi də elə tranzitdən gəlir, belə deyək. Və hal-hazırda bir sıra ekspertlər və xüsusən də müxalifət belə iddia edir ki, Zəngəzur dəhlizi açılandan sonra Gürcüstan öz tranzit potensialını itirəcək. Və burada hətta Gürcüstan hakimiyyətini belə deyək, uğursuz bir siyasətdə də ittiham edirlər. Necə düşünürsünüz? Doğrudan da Zəngəzur dəhlizindən, yəni TRIP layihəsindən sonra Gürcüstanın tranzit belə deyək, gəlirlərinə ciddi zərər və ya təsir göstərəcəkmi? Bu biraz qlobal sualdır və düşünürəm ki, bu suala biraz detallı cavab vermək lazımdır. İlk növbədə ondan başlayım ki, bugün Gürcüstan-Azərbaycan tranzit xətti ümumiyyətlə orta dəhliz deyilir ona. Orta dəhliz bugün həm Avropa ilə Orta Asiyayı, Asiyayı birləşdirən ən qısa məsafədir ilk növbədə. İkinci növbədə bugün bölgədə olan gərginlik fonunda, müxtəlif konfliktlər, münaqişələr fonunda ən təhlükəsiz dəhliz olaraq qalıbdır. Bugün Gürcüstan daxilində müxtəlif bu dəhlizin keçirmə, belə deyək, gücünü artırmaq üçün müxtəlif həm Gürcüstanda, həm Azərbaycanda, həm Orta Asiyada layihələr həyata keçirilir. Bu istər yol layihələridir, hansı ki, Sarp, Sadaxlı, Qırmızı körpü istiqamətində inkişaf olunur. Siz bilirsiniz ki, Gürcüstan daxilində geniş miqyaslı beynəlxalq yol layihələri həyata keçirilir, hansı ki, demək olar ki, sona çatdırılıbdır. Yaxın müddətdə Tiflis, Sadaxlı, Tiflis, Qırmızı körpü istiqamətində yol layihələri həyata keçiriləcək. Yeni yol salınacaq da səhv etmirəmsə. 4 xətti yollardan gedirdi. Bu dəhlizin gücləndirilməsinə nəzər. Bu il başlayacaq mı bunun tikintisi? Tenderlər elan olunur, burada proses gedir, başlamalıdır. Sarpdan Tiflisə gələn istiqaməti siz bilirsiniz ki, artıq çəkilib, demək olar ki, sona çatdırılıbdır. Həmçinin dəmir yolu xətti, Bakı-Tiflis-Kars dəmir yolu artıq ildən ilə daha da gücləşir, inkişaf etdirilir və orada da yüklərin keçid tonajı artır, həcmi artır. Həmçinin Gürcüstan bilirsiniz ki, Anaklə portunun inkişafından məşğuldur, hansı ki, böyük bir dəstək olacaq. O portun tikilməsi, o dərin portdan gedir söhbət, hansı ki, böyük tonajlı gəmiləri qəbul edə biləcək. Anaklə dəniz limanı. Anaklə dəniz limanından gedir söhbət, bəli. Burada düşünürəm ki, yanaşma ümumi, onu deyim ki, belə olmalıdır. Söhbət orta dəhlizdən gedir. Bugün orta dəhlizin yük addatma gücü hardasa 24-25-ci illərdə 5 milyon ton olubdur. 5 milyon ton olubdur. 2030-cu ilə olan proqnozlar ondan ibarətdir ki, 10-11 milyon ton həm bu yolların inkişafından, həm keçiddə olan müxtəlif logistikanın inkişafından, çevik sistemlərin qurulması ilə 10-11 milyon tona çatdırılmalıdır. Anaklə limanını daxil etmirəm buna. Və həmçinin Zəngəzur dəhlizinin belə deyək, inşasından, qurulması ilə bağlı söhbətlər gedir. Çox təəssüf olsun ki, Gürcüstanda müxalifət yenə bundan spekulyasiya elədi ki, İlham Əliyevin çıxışını fərqli əhaliyə çatdırdılar ki, Gürcüstanda olan bu Gürcüstanın rolu artıq Zəngəzur dəhlizinə gedəcək. Amma bu tamamilə səhv bir fikirdir. Burada yanaşma belədir ki, Cənubi Qafqaz orta dəhlizin nə qədər böyük tonajda yük keçirməyi mümkün olsa, o qədər də rəqabətə davamlı olar. O qədər də belə deyək, həm Avropa üçün, həm Asiya üçün
öz unikallığını qoruya bilər. Zəngəzur dəhlizi səhv etmirəmsə, İlham Əliyevin çıxışında belə bir ifadə olmuşdu ki, 15 milyon ton yük keçirmə nəzərdə tutulur həmin dəhlizlə və bu o demək deyil ki, Gürcüstanın 10-11 milyon tonu Zəngəzur dəhlizindən keçəcək. Əksinə, bu o deməkdir ki, Cənubi Qafqazda orta dəhlizdə yük keçirmə gücü hardasa 20-25 milyon tona çatacaq. Və bu artıq həm bölgəmizin stabilliyi üçün, həm bölgədə bərqərar olmuş sülhün qorunması üçün, ümumiyyətlə bölgənin inkişafı üçün çox böyük töhfə verəcək. Çox böyük dəstək olacaq. Çünki həm Avropa, Aziya arasında olan yük daşınmanın bu həcmə çatması çox böyük bir fəaliyyətdir, çox böyük bir uğurdur demək olar ki. Həmçinin paralel şəkildə Anaklə limanının da tikilməsi bu yük həcminin bir neçə dəfə yenə artmasına gətirib çıxaracaq. Yəni burada nəticə olaraq belə bir söz deyə bilərəm ki, həm Gürcüstan, Azərbaycan, Orta Cənubi Qafqazda olan Gürcüstandan keçən tranzit dəhliz, həmçinin Azərbaycan, Zəngəzur, Ermənistan keçən dəhlizə ümumi Cənubi Qafqaz kontekstində baxmaq lazımdır, ümumi bölgə kontekstində baxmaq lazımdır və ümumi orta dəhliz kontekstində baxmaq lazımdır. Zəngəzur dəhlizdə bu ümumi orta dəhlizin bir komponenti olaraq ümumi bölgəmizin inkişafına, buradan yük artımının, yük keçidinin artmasına, daha çevik olmasına bölgənin və rəqabətli olmasına gətirib çıxaracaq və bu da Asiya-Avropa arasında çox önəmli bir rola çevirəcəkdir bölgəmizi. Və gələcəkdə də əlbəttə ki, bu həm bölgədə olan ölkələrin stabilliyinə, sülhün möhkəmlənməsinə, iqtisadi artıma, bir çox ölkənin gələcək təhlükəsizliyinin qorunmasına öz töhfəsini verəcəkdir. Aydındır bəy, son olaraq istəyərdim bölgəmizə yenə qayıdaq. Sonuncu sualım belədir ki, ümumiyyətlə bu il regionumuzda hansı iri miqyaslı layihələr gözlənilir, görüləcək işlər barədə məlumat varsa verirəm. İri miqyaslı layihələr nəzərdə tutulur. Qeyd edim ki, Baş nazir mərkəzi hakimiyyətin bir neçə layihələri var, hansı ki, bütün munisipalitetlərdə həyata keçiriləcək. İri miqyaslı layihələrdən söhbət gedir, müxtəlif funksional layihələrdən söhbət gedir və yaxşı olar ki, bu layihələri ilk növbədə mərkəzi hakimiyyətin özü elan etsin və ondan sonra ümumi deyə bilərəm ki, bölgələrin inkişafına xüsusi diqqət yetirilir, yerli özünü idarə etmələrinin güclənməsinə xüsusi diqqət yetirilir və biz də öz növbəmizdə Marneuli munisipalitetinin inkişafında yerli hakimiyyətlə, mərkəzi hakimiyyətlə birlikdə əlimizdən gələn edəcək ki, Marneulimiz, hər bir kəndimiz daha da güclənsin və burada önəmli layihələrin həyata keçirilməsində bizim də rolumuz olsun və mərkəzi hakimiyyət də özü maraqlıdır ki, burada həm məktəblərin inşası, təmiri istiqamətində uşaq bağçalarının, idman meydançalarının və s. istiqamətdə önəmli layihələr həyata keçirməyində iştirak etsin. Aydındır. Təşəkkür edirəm vaxt ayırıb gəldiyiniz üçün. Həqiqətən belə deyək, hakimiyyətdə əsas medianın həmişə münasibətdə olan və suallarını daima cavablandıran şəxslərdən birisiniz. Buna görə də sizə təşəkkür edirik. Siz də sağ olun dəvətiniz üçün. Hər zaman xoşdur sizin studiyada olmaq. Təşəkkür edirəm. Çox sağ olun müəllim. Əziz tamaşaçılarımız, bugünkü verilişimiz də burada yekunlaşır. Növbəti həftə yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.